Hər vaxtınız xeyir, dəyərli izləyicilər, vacib bir məlumatı diqqətinizə çatdıracağım. Belə ki, bugün Azərbaycan Yazıçılar Birliyinin katibi, xalq yazıçısı Çingiz Abdullayev müğənni Elza Seyidcahana Yazıçılar Birliyinin üzvlük biletini təqdim edib və bununla bağlı fotoları sosial şəbəkələrdə paylaşılıb. Elə müzakirələr də bunun ardınca başlayıb, çünki Elza Seyidcahanın yazdığı şiirlər, onun poeziyası dırnaq arasında hər kəsə bəllidir və demək olar ki, o bir növ insanlarla məzələnir və bu şiirləri də qeyri-ciddi şiirlər hesab edirlər. Amma Cengiz Abdullayevin bir xalq yazıçısının və AYB-nin katibinin ciddi-ciddi Elza Seyidcahana Yazıçılar Birliyinin üzvlük biletini verməsi geniş ictimaiyyətin həm qəzəbinə, həm də gülüş hədəfinə çevrilib. Və bütün bu tənqidlərə Cengiz Abdullayev özü cavab verib və yazılan şərhlərə də etirazını, narazılığını bildirib. Belə ki, istifadəçilər Elza Seyidcahanın Azərbaycan Yazıçılar Birliyinə üzv qəbul olunmasını başa düşmədiklərini yazıblar və xalq yazıçısını qınayıblar. Cengiz Abdullayev bəzi sərt tənqidlərə cavab verməyə çalışıb, Elza şeirlərini özü yazır deyə AYB-nin qərarına bəraət qazandırmağa çalışan Cengiz Abdullayevin bir istifadəçinin Cengiz Abdullayev AYB-dəkilərdən fərqlənmir mesajına cavab verib ki, mən fəxr edirəm ki, sizdən fərqli olaraq xalqımdan fərqlənmirəm. Əsəbi reaksiya verib. Yazıcı, mən də belə şiir yaza bilərəm, mən də üzvlüyə qəbul edin deyə ironik şərh yazan istifadəçilər də qınayıb, o deyib ki, siz qadınlara hörmətsizlik edirsiniz. Yazın şiirlər, amma sizə mən şəxsən bilet verməzdim, ona görə ki, qadınlara hörmət etmirsiniz deyə Cengiz Abdullayev bəlkə də qeyri-adekvat bir cavab verib istifadəçilərə. Sosial şəbəkə istifadəçiləri yazırlar ki, birlik necədirsə, yazıçıları da ona oxşuyur. Bu irada isə Cengiz Abdullayev daha sərt cavab verib deyib, siz vicdansız adamsız, bu ittifaqın üzvü olan yazıçılar öz oğullarını Qarabağda itiriblər. Bu ittifaq Azərbaycanı, onun xalqını, dilini, mövcudluğunu qoruyub. Bu ittifaq Müşfiqin, Cavidin, Səməd Vurğunun, Rəsul Rzanın, İsmail Şıxlının birliyidir. Siz onu mühakimə edə bilməzsiniz. Əgər həqiqətən də bu ittifaq bu cür ciddi adamların birliyidirsə, bəs onda Cengiz müəllim, siz bu ittifaqla niyə məzələnirsiniz? Niyə Elza Seyidcahanın o mənasız şiirlərinə, bayağı şiirlərinə, bəlkə də milləti belə deyək, barmağına dolmaq üçün yazdığı şiirlərinə şiir statusu verirsiniz, özünə də yazıcı, yazar statusu verib Azərbaycan Yazıçılar Birliyinə qəbul edirsiniz deyə sual verməyə də haqqımız var. Şərh yazanlar xalq yazıçısına məsələləri qarışdırmamağı tövsiyə ediblər.